Aleykümselam ve rahmetullahi berekatuhu. O seccadeler hansı ki üstünde Kabe şekli var, onun üzerinde namaz kılmak olar. Ancak edebden değil ki Kabe tarafını ayak altına koyarsan. Yani yaxşı olar ki Kabe tarafı alın tarafında olsun, ayak tarafı ise onun əks tarafında olsun. Aleykümselam ve rahmetullahi berekatuhu. Kardeşim, evvallah hacda taşları pulla satmıyorlar. Bunu kim deyir, yanlış deyir. Taşları gedib özün minadan hemen ait olan lazım olan taşları özün yığırsan, satmak falan böyle bir şey yoktu. İkincisi de o şeytana taşırmak yani o onların böyle Allah'ın Resulü bize o əməli necə edibsə, yani həcdə biz de onu o cür edirik. Düzdür, orada ne üçün şeytana taş atırlar deyəndə, orada bəziləri deyir ki, orada İblis Adem Aleyhisselam'a vəsvəs elədi. Bəzi rivayətdə gəlib ki, İblis Havva'ya vəsvəs elədi. Bəzilərində gəlib ki, İbrahim Aleyhisselam'a vəsvəs elədi. Yəni hər bir halda biz bilirik ki, o şeytanı daşlamaqdır. Şeytanı daşlamaqdır. Amma bunun hikməti ola bilər, bizə bəlli olsun, ola bilər, bizə bəlli olmasın. Və səhih budur ki, bu təəbbüd, yəni ibadətdir. Və ibadətin də nə üçün edirik anlamını biz bilə də bilərik, bilməyə də bilməli. Bilirik, əlhəmdülillah, bilmirik, yəni əlhəmdülillah. Əsas odur ki, biz Allahın Rasulunun sünnəsinə itaət edirik, riayət edirik. Aleykümselam ve rahmetullah ve berekatuhu. Adam adı qoymaq olar, axı, problem yoxdur. Aleykümselam ve rahmetullah ve berekatuhu. Əslində mal satan adı şu qayməni verməli deyil. Niyə görə ki? Çünki onlar onun qayməsindən biraz belə deyil, fiktivli sənəd düzəldib, kiminin haqqına girmək ehtimallar var. Əgər sən şəri cəhətdən halal ticarət edirsənsə, öz qayməni ver. Yoxsa ki, özləri nə qaymə düzəldirlər, çöldə özləri bilsin. Yəni sənin qaymənlə o qiymət olmasın. Sonra qiyamət günü o onun üstünə yox, sənin üstünə atacaq deyəcək. Bu malı bu mənə bu qiymətə satıb. Ta deməyəcək ki, yox, o mənə boş qayma verdi, mən doldurdum, neynədim? Yəni bu olmayacaq. Aleykümselam ve rahmetullah ve berekatuhu. O hemen bacının, o nənəsinin qəbrini ziyaret etmediğine göre o şart değil ki, ziyaret etmeyeb deyən onun yuxusuna girməlidir. Yox, o şart değil. Xüsusən də qadınların qəbri ziyaretine gitmeyi vacib de değil. Çox güman ki, onun yani qəbir sıxıntıları var deyənə onun duaya ihtiyacı var. Ona göre hemen bacıya çatdırın ki, inşallah ki, yani dualarını artırsın, dualarını artırsın. Çünkü demek düzgün değil ki, nənəsinin qəbrini ziyaret etmeyeb diye. Çünkü kadının hükmünde qəbri ziyareti vacib deyil. Aleykümselam ve rahmetullah ve berekatuhu. Kardeş, ister ad günü münasibetiyle av konfet olsun ve qeyrisi olsun, eğer o münasibetle ise yememeyi daha yaxşıdır. Düzü biz demirik haramdır, çünkü konfetti, tortu bunlar halaldır. Sadəcə bidət məclisi ilə, bidət münasibətinə bağlı deyənə tohvid əhli ondan çəkinməlidir. Vəleykümə salam, Allah bərəkatuhu. Axıcan, əgər sən ad gününə çağırıblar getmirsənsə, yəni ad günü qutarandan sonra nə deməkdir? Yəni həmən gün yoxsa ondan bir neçə gün sonra. Həmən gün getsən, yəni həmən gün bitməyib. Ona görə sənə təqdim olan yeməklər həmən ad günündən olan şirniyyatlar, yeməklər içməklərdir. Amma ad günündən sonraki günlər geçsən inşallah ki, həmin günlərdə artıq sənə təqdim olan həmin yemək, yəni adi gündəlik yemək kimi qəbul olunacaq. Ona görə həmin gün deyil, axı, başqa günlər gedə bilərsən. Vəleykum əssalam, tola bərəkatuhu. Axı, düz deyirsən, ad günü bidətdir, xaçpərəstlərin əməlidir, özünü əhli kitaba oxşatmaqdır. Amma əgər deyirsən ki, ailənlə bir yerdə oturub, hansı bir yerdə oturub yemək olarmı? Axı, əgər ad günü mərasimi ilə bağlı deyilsə, hardasan oturuyor. Amma sırf ad günü münasibəti ilə ad günü keçirilməkdən ötürüsə, ondan çəkinmək lazımdır. Aleykümselam ve rahmetullah ve berekatuhu. Bəli, qardaş, dollar aşağı kursuna alıb, yuxarı kursuna satmaq olar. Bu ribaya düşmür. Aleykümselam ve rahmetullah ve berekatuhu. İlqar axı, sən o qusul barədə düz deyirsən, sünnə uyğun, həmən rivayətdədir və qusul barədə ümumiyyətlə iki yox, ikidən də çox rivayətlər var. Amma əhl-i sünnət əsas icmal halda bu iki rivayet götürülür və ikisi de kamil usulün formalardır.
Və sünnə də həmən bu üslubda olanlardır. Sadəcə qardaş sual verdi ki, ayağı dəstəmazı arxaya saxlama olaraq yoxsa yox. Yəni, sünnə olduğunu soruşmadı qardaş. Yəni, əməlin icazı olub olmadığını soruşur. Mən dedim, bəli, insan mücərrəd qüsul alıb, çıxandan sonra dəstəmazın qıraqda da ala bilər. Sünnə deyil, sünnəyə uyğun budur ki, qusulun içində olsun. Amma kimsə məsəl üçün deyir ki, yox, mən ancaq qusul alım, sonra dəstəmaz olam. Heç bir problem yoxdur. Çünki qusulun qusul şərtləri var və dəstəmazın da dəstəmaz şərtləri. Əgər o kamil qusul almayıbsa, yəni qusulun içində olan dəstəmazı almayıbsa, kənarda təzdən həmin dəstəmazı ala bilər. Və aleykum əssalam və rahmetullahi və bərəkatuhu. O qardaş sual yazıb ki, Əssalamu aleykum. Axı mən tez-tez yatanda boğulurlar. Yəni oyaq kimi oluram, lakin oyana bilmirəm. Ayətül kursu ilə ilahla deyirəm, buraxmır. Bunun bir çarəsi var mı? Əlbəttə ki, axı hər bir dərdin davası vardır. İlk öncə axı sən çalışmalısan səhər axşam zikirlərinə riayət eləyəsən. Çalışmalısan gün ərzində dəstəmazda olasan. Çalışmalısan həmin gün evdə heç olmasa ən azı 3 günə bir Bəqərə surəsi oxunsun. Axşam yatanda yatan zikirləri eləmək lazımdır. Sonra orada gecə yatmamışdan qabaq varid olan Mülk surəsini oxumaq lazımdır. Ondan sonra gecə namazını, gecə zikirlərini dedik, yəni yatanda edən zikirləri dedik. Və bundan əlavə, axı, deməli bir dənə qaba su doldurursan və ora qaba ruku eləyirsən. Yəni 3 dəfə Fələq, 3 dəfə Nəs, 3 dəfə İxlas surəsi, 7 dəfə ayət Fatihəni, sonra ayətül kursunu, Bəqərənin axır hekayəsini, həmin suyu oxuyursan, sonra həmin sudan, deməli, yatdığın otağın küncülərinə, ətrafına, hətta ola bilər, evdirsə, evin hər bir küncünə sıstradasın, həmin rukuyu oxumuş sudan. Və inşallah Allahın izni ilə bunu davamlı ilə, hətta o həmin cinlər uzaqlaşana qədər. Allah korusun. Və aleykum əsəlam və rəhmətullahi və bərəkatuhu. Cəmatla bir yerdə dua açıb, əl açıb dua etmək olmaz, istər yaz yerlərində və digər yerlərdə. Əslində, qardaş deyir ki, fitnə çıxmaması üçün, əslində onu etməyimiz özü ilə bidətdir. Çünki özü ilə fitnədir. Çünki fitnədən qorunmaq, sünnəyə itaat eləməkdir. Eğer kimsə hər hansısa bir qövmin fitnə dediyi şeydən çəkinib, onların elədiyi ilə edirsə ki, fitnə çıxmasın, elə onu etməyi özü ilə fitnədir. Ona görə etmək olmaz. Yəni, bidətdə bidət əhli ilə müvafiq olmaq olmaz. Heç bir halda. Və aleykum əsəlamətullah və bərəkatuhu. Ağızan, o kəsirlər ki, lağlağdan uzaqdırlar. Həqiqi möminlər onlardır. Qardaş soruşur ki, orada həqiqi möminlər nədir? O həqiqi möminlər orada onlardır ki, o ayədə həmən möminlərin vəsfləri orada vəsf olunub. Hansılar ki, ayə oxunan zaman onların bədəni ürpəşər, və onlar Rəblərindən qorxarlar, Rəblərinə təvəkkül edirlər. Yəni, bir var, insan mücərrəd olaraq imanın altı rukuna iman gətirib, yəni Allaha, Rasuluna, kitabına, qiyamətə və s. Yəni, imanın altı rukuna iman gətirib, onlar möminlər sayılırlar. Bir də var, həqiqi möminlər, hansılar ki, Allah subhanahu ayətləri oxunan zaman qorxarlar, ondan sonra hər bir əməllərində ixlaslı, xuşlu olarlar. Yəni, möminlərin yəni, vəsfi var. Yəni, həqiqi möminlər onlara demək, o demək deyil ki, o birinci qisim möminlər, möminlər deyil. Onlar da möminlərdir. Sadəcə onlar artıq iman dərəcəsindən ihsan dərəcəsinə yönələn yəni, möminlərdir. Yəni, artıq dərəcələri digər insanlardan, digər möminlərdən daha üst mərtəbədədir. Və aleykum əssalam və rahmetullah və bərəkatuhu. Ağızan, istər uşaq ana bətnində artıq ruh üfülməmiş, onun davun və başqa xəstəliklərə düçar olması və istərsə ruh üfüləndən, yəni 4 aydan sonra olması olsun, fərq etməz. Heç bir halda, ağızan, bu uşağı abort eləmək olmaz. Niyə görə? Düzdür, belə deyə bilərsən ki, məsələn, cəmiyyətə yararsız olur tam olaraq və tez ölürlər. Heç bir problem yoxdur, axı. O uşağın dünyaya gəlməsi və valideynlərin onun üstündə səbirli olması və Allaha şükür eləmələri ola bilər ki, Allah subhanahu həmən o cəmiyyətə yararsız dediyi uşağa səbrə, qayğı ilə Allah edən həm şükürün müqabilində ola bilər Allah subhanahu həmən valideynlərin yəni günahlarını əff eləsin, bağışlasın. Ona görə hər bir nemət Allahdandır və
Hərdən bizə nəsə pis görsənə bilər, xoş gəlməyən ola bilər, amma Allah Subhanahu taala onun daha xeyirlisin, yəni olduğunu bilir. Ona görə axıcan bu şeylərə səbirli olmaq və əgər deyirsə ki, tez dünyasını dəyişirsə, Allahın qədərinə yazıb qoy o da olsun, amma çalışsın abort elətdirməsin. Aleykum assalamu aleykum ve rahmetullah. Axıcan, əgər bir insan il boyu qardaşlara maddi yardım edirsə, bəli, bunu zəkatdan hesablaya bilməz. Çünki zəkat zəkatdır, bu isə gündəlik sədəqələr sayılır. Nə zaman bunu zəkatdan hesablaya bilər? Tutam ki, onun zəkatına, zəkatının vaxtına bir ay, iki ay qalıb və onun əlavə sədəqə verməyə də belə maddi gücü yoxdur. Yəni, çətinlikləri var. Və zəkatın da vaxtına bir ay, iki ay qalıb və belə bir problem çıxır. Hər hansısa bir qardaşa təcili, yəni istər əməliyyat olsun, istər borcdan və qeyri məsələ ilə bağlı ola bilər ki, qardaşda dəhşət sıxıntılar ola bilər. Və bu insan da bilir ki, bunun zəkatdan başqa verə biləcəyi bir şey yoxdur. O zaman alimlər icazə verə bilər ki, həmən insan zəkatı bir ay, iki ay tezləşdirə bilər. Yəni, zəkatı bir ay tezləşdirə bilər. Yəni, həmən lazım olan məbləği verə bilər və onu da artıq zəkatdan yəni, hesablayır zəkatını və həmən o məbləği də zəkatdan verir. Ki, bir ay, iki ay tezləşdirir. Yalnız bu halda icazə əldir. Amma yox, başqa gün il ərzində sədəqələr verirsə, o artıq onun üçün sədəqələr yazılır. Ola bilər, həmən insan il ərzində verdiyi sədəqələr onun il başında verdiyi zəkatdan daha çox olsun. Və aleykum assalamu aleykum və rəkatuhu. Əxican, o dəvə saxlanılan yerlərdə namaz qılmaq olmaz. O demək deyil ki, haramdır. Xeyr, haram deyil. Çünki dəvənin ifraz elətdiyi hər bir şeyi nəcis salmır. Hətta onun sidiyi müəyyən xəstəliklər şəfadır Allahın izni ilə. Yalnız şərhçilər qeyd ediblər ki, çünki dəvə biraz ağır heyvandır, kinli heyvandır. Ola bilər ki, insan namaz qılan yerdə gələr insanı əzər, tapdalayar, xəsərat yetirər ona. Belə halda qılmaq olmaz. Amma əgər dəvələr tövlədədirsə, və o dəvələrin qabağı sipərdirsə, məsəl üçün taxta ilə zadla bağlıdırsa və bu bir tərəfində namaz qıla bilər. Sadə icazəli olmayan nədir? İcazəli olmayan, deməli, o dəvələrin yanında, yəni dəvənin böyründə, sağında, başında və ola bilər dəvə insanı bilərəkdən və yaxud da bilməyərəkdən əzə bilər, üzünə usanar, tapdalayar və s. xəsarət yetirər bu səbəbdən. Yoxsa şəxi onun ifrazat elətdiyi haram sayılmır. Masalamatullah bərakatu. Əxican, o ad gününün bir insanın dindən etiqat eləməsinə görə bidət sayılması şərt deyil. Yəni, bidət ona görə deyilir ki, bu İslam ümməti üçün, İslam aləmi üçün bidətdir və bu bidətin də əsli nasranilərdir. Və bir insan əlbəttə ki, mən sənə razıyam. Şərt deyil ki, bu dinə nisbət eləyib onu keçirsin. Dinə nisbət eləyib keçirsə daha fəsadı, daha şiddətli olar. Sadəcə insan bilməlidir ki, mücərrəd olaraq insan yeni ilin keçirilməsi özünü kitab əhlinə, nasranilərə oxşatmaq deməkdir. Çünki bu onların adət-ənələridir və biz də qadağan olunmuşuq yahudu və nasranilərin adət-ənələrinə ittiba eləməyə. Çünki Allah Subhanahu taala Quranda qadağan eləyib, Allahın Rasulu öz hədislərində qadağan eləyib. Və Allahın Rasulü buyurub ki, mən təşəbbəhə bi qomin və huvə minhum, kim özün bir qövmə oxşadarsa, o da onlardandır. Yəni, şərt deyil ki, bu din adı ilə nisbət olunsun. Sadəcə həmən əməl əhli kitaba məxsusdur. Və biz də əhli kitaba ittiba eləməyə qadağan olmuşuq. Allah Subhanahu Quran-ı Kerimdə buyurur ki, وَلَنْ تَرْضَ أَنْكَ الْيَهُودُ وَلَنْ نَصَارَ حَتَّى تَتَّبِي مِلَّتَهُمْ Səndən Yahudi və Nasranilər razı olmaz, hətta onların dinlərinin, yollarının getməyənə qədər. Bax, onların da istədiyi budur ki, öz adət ənələrini bizə yeritsinlər. Necə ki, ad günü kimi, necə ki, Valentin, necə ki, 8 Mart, necə ki, Yeni İl, necə ki, onların kitab əhlinin bayramları. Aydın da xıcan. Yəni, şərt deyil. Deyək ki, bu dindən də ona görə bu biddətdir. Xeyr, mücərrəd əməlin özünə ittiba eləmək, o artıq özünü kitab əhlinə oxşatmaq deməkdir. Biz də bundan qadağan olmuşuq bu baxımdan. Aleykum assalam. Əxican, əvvəla deyirsən ki, bu sənin dedin, bu mənim dediyim deyil, əxi. Bu İmam İbn Qeyyimdən, İbn Teymiyyədən bugünə qədər, yəni hardasa mövlud məsələsi, ad günü keçirmək məsələsi ümumiyyətlə İslamda 3 əsrdən sonra təxminən
3-4'ün dərsin ortasında meydana gəlib, yəni Allahın Rasuluna Mövlud ad gün keçirməyə barədə. Və o gündən bugünə qədər də alimlər onlara çox qəti şəkildə rəddiyələr veriblər. Bu mənim rəyim deyil, sən bunu mənə nisbət edirsən. Xeyr, biz heç kimik ki, öz rəyimizi deyək. Sadəcə sənin başa düşmədiyin məqam nədir? Sən deyirsən ki, bunu Hristiyanlar din adından eləmirlər. Əvvəla bu yanlış fikirdir. Onlar İsa'nın ad günü keçirməklə nə ilə bağlayırlar ki onu bəyəm? Öz dinlərindən hesab eləmirlər axı onu. Hətta belə dinlənən hesab eləməsələrdə belə, dinlənən nisbət eləməsələrdə belə, bu əməl onların əməldir. Onlar bunu ediblər və onlar da bu əməllə tanınıblar. Və bugün də müsəlmanlar əgər onların elədikləri, onlara xas olan hər hansı bir əməli edirsə, özü də bilmədən onları oxşatmaq sayılır. Yəni, bunu qeyd eləmək, nəzərdə saxlamaq lazımdır. Yəni, şərt deyil ki, nasranı hər hansı bir əməl eləsin, ki, mən bunu dinlə şamil eləyirəm. Xeyr, hətta o nasranlara xas olan əməlləri eləmək, elə o kifayət eləyir ki, onları oxşasın. Çünki Allahın Rasulu umumu bildirib ki, mən təşəbbəhə bi qovmin, kim özün bir qovmə oxşadarsa, bu bir, ki, şərt deyil ki, dinə nisbət olunsun. Amma həqiqi mənədə bu onlara dinə nisbətdir. Və şərt deyil ki, bu dinə nisbət olunsun ki, o bidət olsun. Ümumiyyətlə, o nasranların əməli dinə edən insan da özünü onları oxşatmış kimi olur. Bu birinci. O ki, qaldı ki, onların istehsal edildiği, icad edildikler məsələ, onlar axı dünyavi məsələlərdir. Yəni, onlar dünyavi məsələlərdir. Yəni, onlar işləyirlər, çalışırlar, ixtira edirlər, icad edirlər. Müsəlmanlar da pulla, parayla onları alırlar. Bu, onların dininə ittiba eləmək deyil. Çünki Allahın Rəsulu Quran-ı Kərim Yahudi və Nasraniləri lənət deyib, hansısa əməllərini görə və s. Ancaq bununla yanaşı Allahın Rasulu Yahudi və Nasranilərin ticarət əlaqələri eləyib, alıb, satıb. Hətta Allahın Rasulu öz dövründə Nasranilərdən gələn geyimlər alıb, geyinib. Hətta hədiyə veriblər, alıb, geyinib, götürüb və qəbul eləyib və geyinib. Bu, onların geyimlərini geyinmək, onların satdıqlarını almaq, onları oxşatmaq deyil. Bəli, bugün əgər bir kimsə xas olaraq Yahudi və Nasranilərə xas olan hər hansısa bir geyimi geyinirsə, bəli, onlardan sayılə bilər. Onlardan sayılə bilər. Amma yox, onların icad elədiyi geyimlər bizim şəriətimizə zidd deyilsə, yəni şəriətin geyim formaları var. Libas dar olmalı deyil, əzalar bilinməli deyil, özünü kitab əhlinə oxşatmalı deyil. Əgər bunlardan kənarsa, bəli, onlardan geyimlər alıb geyinmək istifadə eləmək olar. Bu şəriət icazə edib, hətta bunu Allahın Rasulu da öz hədislərində həm sözlə, həm feillə, həm də iqrar eləməklə Allahın Rasulu bunu bizə göstərib, buna bildirib. Və heç də ad gününə onlara müvafiq olmaq, onların icad elədikləri maşın, telefon və qeyri geyim əşyaları, yemək əşyalarından, yəni halal olan yemək əşyalarından alıb yemək heç də eyni müqayisə olması şey deyil axı. Yəni, yenə deyirəm, sən ola bilər ki, deyirsən ki, mən fikirləşirəm, tapa bilmirəm. Ola bilər axı, bəli, sən fikirləşə bilmərsən, tapa bilmərsən. Amma din bən sənin mənim ağlımla deyil axı, sənin mənim ağlım bu məsələlərdə naqisdir axı. Ola bilər, nəyəsə dərk edirik, nəyəsə düşünürük, tapa bilmirik. Amma, əlhəmdülə, alimlər var, fətvalar var, əlhəmdülə və biz də bir sələf kimi onlara ixtiba eləyirik. Axıcan, işə namazından əvvəl 4 rükət namazının olması barədə. Orada İmam Tirmizdə rivayət var. Mən deyim qədər Şeyx Albani onu yəni, səhirləşdirib, yəni həmən əməli məqbul sayıb. Əgər hədis səhidirsə, düzdür, mən bir vaxt olsaydı tam dəqiqləşdirərdim, yəni ya bu nəyə sabah. Əgər həqiqdən də Şeyx Albani onu səhirləşdiribsə, deməli hədis səhidir və əməl edilmək olar. Sadəcə ona ratib sünnə sayılmır. Əgər səhidsə də ratib sünnə sayılmır. Çünki ratib sünnədə işədən əvvəl 4 rükət yoxdur. Ola bilər nafilə ibadət olsun. O nafilə ibadət ola bilər. Yəni ratib sünnə sayılmaz. Yenə də hədis səhidirsə eləmək olaraq. Həmçində axı məğriblə işə arasında yəni kifayət qədər məhdudiyyətsiz namaz qılmaq olaraq orada problem deyil. Ola bilər Allahın Rasulu orada sünnə ratib sünnə deyil, ola bilər nafilə ibadət qıla bilər. Və aleykum əssalam, rəhmətullah, bərəkatı. Yox, səssiz namazlarda dillə deyilir, amma özün eşidəcək səviyyədə deyilsən. Yəni, səssiz qılınan namazlarda ürəkdə sinə oxuma olmaz. Eyni zamanda zikirlər də ürəkdə oxunmur. Hamısı dillə deyilir. Sadəcə, səsdə möhkəm səslə deyilir, səssizdə isə özün qulağın eşidəcək səviyyədə deyilsən. Və aleykum əssalam, rəhmətullah, bərəkatı. Qardaş, o kebabçılıqla bağlı axı.
Əvvəla, əlbəttə ki, hər bir insan pulu hardan qazanıb, hara xərclədiyinə görə cavab verəcək. Və sorğusalda haramlar barədə sorğusal olunmur. Haramlar barədə insan cəhənnəmdə yanır. Allah qorusun, ağa. Amma halal barədə, halalın necə qazanılması və necə hara sərf eləyəndiyi, yəni sorğusal olur. Çünki günaha haram qazanılan artıq insan ona görə cəhənnəmdə əzab çəkir. Yəni qardaş, çalış ki, əgər sən orada deyirsən donuz var, naməhrəm qadın içki filan, ümumiyyətlə donuz ətini nə pişirmək, nə satmaq, nə saxlamaq və s. bunlar olmaz axı. Yəni donuzdan nə isə. Düzdür, sən satmırsan, eləmirsən, sadəcə öz vəsaitini yerinə etsən. Amma axı, Allah üçün oranı tərk etsən, Allahın izniyle daha yaxşı olardı. Daha yaxşı olardı. Çünki haram haramdır axı. Xüsusən də bu donuz məsələsi və naməhrəmə qeyirlər. İnşallah Allah təvəkkül edib, axı, halal bir iş axtarıb tapsan daha gözəl olunur. Allah sanlaşılsın. Axıcan, sən o saat düzəltməyin iş halal işdir. Yəni, mübahdır. Yəni, halal deyəndə mübah işdir, və əgər həmən düzəltdiyin insan düzəldəndən sonra, sən onlara təhvil verəndən sonra, onlar orada həm bidət, həm sünnə nəsə yayırlarsa, artıq o sorumluluq onlara da axı. Sorumluluq onlara, çünki sənin düzəltdiyin şey mübahdır və onu mübahı harama da, halala da çöndərən artıq onu istifadə eləyəndir. Ona görə axı sənin Allahın izni ilə niyyət və görə savab qazanmışsan, onlar da elədiklərinə görə də günah qazanırlar.